Xəbərinizə çatdırım. Şiş yönü xəstəliklərin diaqnostika və müalicəsi şöbəsinin həkimi, onkoqinikoloq, kolposkopist Könül Mərdanova studiyamızdadır. Milli Onkologiya Mərkəzinə müraciətlərinizi edə bilərsiniz. Könül xanım, xoş gördünüz. Xoş gördüm. Yaxşı, siz necəsiz? Təşəkkür edirəm. Uşaqlıq cisminin patologiyaları toxunmuş o bu mövzuya, amma müraciətlər getdikcə artır. Demək ki, maarifləndirmənin çox böyük faydası var. Sizi dinləyirlər və endometriumun hiperplaziyasına toxunmanızı istəyəcəm bir daha. Hansı səbəblərdən yaranır və kimlərdə müşahidə olunur? Kimlər, hansı xanımlar risk altındadır? Nə edək? Elham xan, bir daha dəvətinizə görə təşəkkürümü bildirirəm və hər kəsin hər vaxt xeyri olsun. Belə bir post paylaşdıq ki, daha çox nələr haqqında danışmağımızı istəyirsiniz? Endometrial hiperplaziyalar, uşaqlığın miomaları. Çünki həqiqətən də dediyiniz kimi müraciətlər də çoxdur. Bundan başqa buna maarifləndirməyə belə deyə bir aclıq var. Ona görə endometrial hiperplaziyalardan danışaq, hansı xanımlarda daha çox rast gəlir, ümumiyyətlə endometrium nədir və nə hallarda qalınlaşır. Endometri uşaqlığın daxili qatıdır, hansı ki 3 qatından ən daxildə olandır və hər bir qadına ayda bir dəfə ay başı ana olmadığı hallarda, hamiləliyi baş tutmadığı hallarda soyularaq adət ay başı verən qatdır, yəni daxili qatdır. Vəzli və stramal hissədən ibarətdir. Əgər bu vəzli və stramal komponentin nisbətində dəyişikliyi baş verirsə, normadan artıq qalınlaşmağa başlayırsa, bu deməkdir ki, endometrial hiperplaziya daha çox hansı yaş dönəm, hər bir yaş dönəmində ola bilər. Çünki onu yaradan risklər. Əlamət verirsə hiss edir. Çox az hallarda, 20-30% hallarda endometrial hiperplaziyalar əlamət verməz. Amma digər hallarda adətən qadına əlamət verir. Normal adət vaxtından daha çox aybaşı görməyə başlayır. Aybaşı dönəmlərində qan laxtaları, qan laxtanın ölçüsü kiçikdən tutmuş böyüyə qədər ola bilir. Vaxt olaraq uzanır. Bəzən olur 2 aybaşı arası qanamalar olur. Ovulyasiya dövründə qanamalar olur. Çox az hallarda kontakt qanamalar olur. Bax, bu əlamətlər endometrial hiperplaziyada olur. Qeyd elədiyim kimi hər yaş dönəmində ola bilər, amma daha çox premenopauzal və postmenopauzal dövrlərdə olur. Çünki endometrial hiperplaziyanın yaranma səbəbi, çünki o daxili qatın reseptor belə deyə statusu vardır, hansı ki estrogen və progesteron hormonlarına həssas reseptorlarla zəngindir. Yumurtalıqda ifraz olunur və yumurtalıqda hər sikl boyu birinci fazada estrogenlər, ikinci fazada progesteron ifraz olunduğu kimi endometriyada da eyni bir iki faza baş verir. Estrogenlərin təsirindən böyüməyə, bölünməyə başlayır endometrium, progesteronların təsirində belə deyək şişkinləşir bir qədər və soyulur əgər hamiləliyi baş vermirsə. Və hansı hallarda bu baş verir? Estrogenlərin çoxluğunda və progesteronun yetərsizliyində. Bu iki halda estrogen o dərəcədə daha çox təsir eləməyə başlayır ki, normadan artıq qalınlaşır. Və bir də bir şey deyim, mən dedim hər yaş dönəmində olur, daha çox premenopoz və postmenopoz olabilir. Yəni, aybaşdan o kəsilmə dönəminə yaxın qadınlarda, çünki daha çox ovulyasiya pozunluqları o dönəmdə olduğu üçün, ovulyasiyalar gecikdiyi üçün və ovulyasiya gecikdiyi üçün də estrogen təsirinə endometri daha çox məruz qaldığı üçün və progesterona az məruz qaldığı üçün mən deməzdim, gecikir, sanki hazırlayır, hələ də onu yaşatmaq istəyir, hələ də əslə qanda o düzgündür. Müdafiə eləməyə çalışır, amma əlindən gələn etsədir zərərinə vurur. Elə, bəli, siz əslə qanda düzgün qeyd edirsiniz. Amma hər dönəmdə olduğu zaman, o biz xanımların, cavan xanımlarımızda da bəzən rastlaşırıq. Onda deyirlər ki, doktor, bu sikla görə bu gündə bu qalınlıqdır. Bəs necə olur, necə bilək endometrial hiperplaziyadır mı? Çünki endometriya soyuldu, töküldü mü? Ay başının birinci günü hər zaman bunun yadlarında saxlasınlar. İndi siz təbii ki, bilirsiniz, ay başının birinci, siklın birinci günü sayılır. Və endometri belə deyir, soyulub, xətvari olduqdan sonra başlayır 1 millindən qalınlaşmağa. Və ən maksimum həddi belə deyək ki, 15, 16, 17 milli olduğu halda indi soyulur, belə deyək, hamiləlik baş verməyibsə soyulur. Əgər ay başının 5-ci, 6-cı günündə normal adət olan bir xanımlarda qalınlaşma 5, 6, 7 milli deyil, isə də 10 milli, 8 milli, 9 milli, 12 millidirsə, ay başının 5-ci, 6-cı günündə. Bu deməkdir ki, həmin dönəmdə olan qadınlarda da hiperplaziya var. Və yaxud da ki, adət öncəsi gedib uziyə, ay başından dərhal öncə baxırlar ki, endometriyanın qalınlığı 20-22 millidir. Normalda bu qalınlıq olmamalıdır. Burada ya hamiləlikdən şübhələnə bilərik, ya da endometrial hiperplaziyadan. Təbii ki, ən doğrusu reproduktiv dönəmdə olan qadınlarda ay başının 5-ci, 6-cı günü endometriyanın ölçülməsidir.
Və bu dönəmdə olan xanımlar aybaşıdan dərhal öncə getdilər, ultrasını oldular, 3 milli, 2 milli qanlıq artıbsa da dərhal endometrial hiperplazi diagnozu qoyulub, dərhal müdaxilə olunmasın. Bunu da onlara çatdırmış olun. Sanki dərhal müdaxilə olanda nə olur ki? Ehtiyac yoxdur. Nədən boşluq küretaj olunsun? Nədən xəstə anesteziya alsın? Yəni, əgər bir endometriyadan sonra təbii yola bu normal dönəminə qayıdacaqsa, ola bilər var mı? Təbii ki, var. Təbii ki, var. Əgər klinika ona uyğun deyilsə, qadının bir qanaması yoxsa... Məsələn, nə olmalıdır? Klinika o dediyini sadaladığı, qanamalar, aybaşlarının artması, uzun müddət davam eləməsi. Bunlar varsa da, bu hallarda aybaşı öncəsi, normalda qeyd elədim ki, 16-18 milli olan endometriya, hə, sizə 20 milli, 22 milli yazırsa, gözləyin bir aybaşı ilə heç nə olmaz. 5 gün, 10 gün sonra ultrason müayinəsindən keçin. İndi bir şey də var. Həkim də mənim qarşımda əyləşib, deyir ki, bilirsən, bu çox təhlükəli vəziyyətdir, xərçəngə doğru gedir. Biz dərhal müdaxilə etməliyik. Biz də ona görə buradan çatdırırıq ki, bu elə durumlarda bunu eləməyiniz doğrudur. Bilin, çünki çox üzr istəyirəm, heç kim məndən inciməsin. Biz kitab oxumağı tərk etmişik. Biz yox, bəziləri. Yox, biz yox indi. Mən sizi onu qeyd eləmirəm. Mən də bu millətin həkim də olsam belə üzvüyəm. Yəni, çox təəssüf olsun ki, biz görürük ictimaiyyədə kitab oxumağı tərk etmişik. Hətta biz video şəkildə bunları paylaşırıq. Eyni sualları, baxın, endometrial hiperplaziya nə qədər mövzuya toxunmuşuq. Uşaqlıq boyun eroziyalarına toxunmamışıqsa da, Instagramda, sizin verilişinizdə, başqa verilişdə bir bəlkə də 100 dəfə toxunmuşuq. Yenə adi videoları belə izləməyi biraz yenisini elə mən bugün oxudumsa, bugün məndə aşkar olunsa və mənə ayrı bir cavab verin. Ona görə biz ictimai belə vəziyyətdə hamıya məlumat veririk ki, belə bir durum rastlaşırsınızsa, reproduktiv dönəmdə olan xanımlardan söhbət gedir. Yəni, belə deyim də, klimaksa qədər olan dönəmdə olan, 45 yaşa qədər olan xanımlarda belə bir şeylə rastlaşmışsınızsa və klinik əlamətlər, sadaladığım qanamalar sizdə yoxdursa, dərhal müdaxilə elətdirməyin, növbəti ay başının 5-ci, 6-cı gününü gözləyin. 5-ci, 6-cı gün dediyimdə yenə də dönə-dönə deyirəm, ay başı başladığınız ilk gün ay başının ilk günüdür. Həmin gündən sayacaqsınız 5-ci, 6-cı gün, təkrar ultrason müayinəsi çəkdirəcəksiniz və endometriyan qalınlığı bəli 5-6 millidən çox yüksəkdirsə, bu endometrial hiperplaziyadır. Hətta o hallarda da İlhamə xan bir dəfəylə dərhal müdaxilə eləmək düzgün deyil. Biz hər dəfə anamnestik məlumatları toplayın deyirik. Xəstə dərhal gəldi, ultrasondan keçdim söhbəti yoxdur. Söhbət eləməlisiniz, xəstə ilə söhbət eləyirik. Düşünürəm ki, həkimlərin çoxu da söhbət eləyir. Eləməz, daha sonra ginekoloji kresloda müayinə. Ən azından endometrial hiperplaziyaların axıntısı da fərqli olur. Həmin xanımlarda seli ifrazı da çox olur. Baxın, mən bayaqdan endometrial hiperplaziyalar patoloji qanamaları daha çox vurguladım. Amma axıntının miqdarında bəlkə də heç soruşmurlar. Seli ifrazı daha artıq olur. Çünki estrogenlər daha çox təsir elədiyi üçün o qlantlara, vəzlərə onların şişkinləşməsini təmin edir. Və biz endometriumdan söhbət eləyəndə endometriya toxması boşluğu örtməsindən yanaşı gəlir, servikal kanala keçir. Və ən azından uşaqlıq boyuna müayinə zamanı da biz o servikal kanalın da qlantlarının şişkinliyindən onun diaqnozunu qoya bilirik. Hətta biz hər dəfə kolposkopiyanın önəmini deyirik, endoservikal güzgülər var. Bəlkə heç çox klinikalarda bunlar yoxdur. Biz elə uşaqlıq yolunu güzgünə açıb uşaqlıq boyuna baxırıq. Xeyr, bizə lazım olduğumuz halda hətta o kanalı genişləndirmək üçün, xüsusi kolposkopun güzgüləridir onlar, genişləndirmək üçün də güzgülər var. Biz genişləndirib o vəzilərə gözlə kolposkop altında da baxa bilirik. Və seliyin miqdarını xanım deyir, doktor həməndə əvvəl heç bu dərəcədə yox idi. Amma indi seli ifrazı artıb. Baxırsan ki, həmin ultrason müayinəsi ilə klinikada bu da üst-üstə gəlir. Piylənməsi var, tiroid vəzində problemləri var. Bax, bunlar hamısı önəmlidir, bunlar hamısı soruşulmalıdır. Hə, endometriya bir balaca qalınlaşıbsa, klinik əlamət yoxdursa, 2 milli qalınlaşmada fərq varsa, qalınlaşmada dərhal endometrial hiperplaziya diaqnozu qoyub, küretaj olunub. Daha sonra hələ müalicəsindən vaxt tapsa danışarıq. Amma doktor, siz Mirena bax spiralları, hal-hazırda indi differensiasiya eləyirsiniz. Sözlə belə differensial diagnostikanın izahını verirsiniz. Sadəcə güzgülə kifayətlənmirəm, kolposkopiya ehtiyacı olarsa, uşaqlıq boyunda o servikal kanalın şişkinliyi belə bir çox problemdən xəbər verə bilər. Onunla da yetinmirəm endometrium qalınlığı. Bu da atipik endometrial hiperplaziya, xərçəng öncüsü bir vəziyyətdir, düzdür. Həmin o dar
ixtisasda olan bəzi həkimlər, belə deyək, yalnız nəzəri biliklə bir çox insanların oxuduğu cümləni oxuyur. Nədir bu? Xərçəng riskidir. Amma altta araşdırım, xəstəyə fərdi yanaşım, onun klinikasını soruşum, yəni o əziyyəti özlərinə vermirlər. Gəlin razılaşaq. Ona görə mən insanlara səslənirəm ki, yəni istəyir xoş xəstəli olsun, istəyir bəd xəstəli, hiperplaziyadan söhbət gedirsə, burada toxuma dəyişkənliyi, ümumiyyətlə bax əlamətlər nə olursa olsun, qadın cinsiyyət orqanlarını daxili, xarici fərq etməz, onkoloji mövzularda xüsusilə onkoginekoloqla məsləhətləşməyimiz daha yaxşı olar. Çünki, yəni dediyiniz kimi, hər klinikada o avadanlığı qoyuram bir kənara, o bilikdə, hüceyrə səviyyəsində onkoloji mövzuları bilən həkimlərin sayı çox azdır. O da bizim şansımıza. Bu da elə bir mövzudur ki, zaman itkisi bizim əleyhimizə işləyir. Endometrial hiperplaziya hormonal bir belədiyə xəstəlikdir də. O gün bir pasientlə konsultasiyam, həqiqətən çox, mənim özümə də çox xoş oldu, özü də həkim idi. Və şikayətləri tiroid vəzinin problemləri ilə əlaqədar olan bir klinika var. Şikayətlər də ona uyğundur və doktorla müzakirə edirəm. Deyirəm ki, doktor, bəs mən də şübhələnirəm, mən non-stop yoxlanıram, düyünlər var, hormonlarım normaldır. Deyirəm, doktor, mən bir dəfə bir Amerikan saytdan da belə bir məqalə ilə rastlaşdım, oxudum. Yuxu fazasında TSH-ın qalxma və oyandığın halda düşmək olur. Deyir, doktor, onu mən Türkiyədə də demişdilər. Baxın, deyir sizə araşdırmaq, endokrinologiya mən hər dəfə deyirəm, dəryadır. Nə qədər də mən bunu mükəmməl bilsəm ki, bilməliyəm onkologiyanın reproduktiv orqanların və süd vəzlərinin yaranma səbəbləri bu hormonlarla əlaqədar olur. Amma ki, yenə də hər şeyin bir incəliyi var. Qaldı ki, mən bayaq ona görə dedim ki, dərhal müdaxilə və müalicə. Müalicə nədir? Daha çox endometrial hiperplaziyanın müalicəsi hormonal müalicədir. Yaxşı, bu hormonal müalicəni 8 dadı, 3 təvəllüd, 40 yaşında bir qadını müayinə edirəm. Endometrial hiperplaziya ultrason müayinəsi yazır, əlində gətiribdir. Regionlarda deyir, doktor, məndən qanamalarım davam edib, Miriana adında bu, yəni levoprogesteron tərkibli bir, progesteron tərkibli bir müalicəvi vasitədir, boşluğa yer edilir və sutkalıq doza ifrazon, onu yerləşdiriblər mənə və mənim şikayətlərim getmir, indi məni göndəriblər endometrial biopsiya. Çox yenə də üzr istəyirəm, kolleqalarım inciməsin, artıq bunları deməyini düşünürəm ki, vaxtıdır və pasienti biopsiya analizinə götürürük və o spiralı belə deyək, uşaqlıq daxili kontraseptivi çıxartdığın halda artıq həkimin gözü, əli, praktika görsən ki, o spiral da yerləşməsi normal deyil, uşağın sol yan divarına doğru bir elə kanalda yerləşmək bir şeydir, asanlıqla çıxdı. Gisteroskopla, mən hər dəfə deyirəm, endometrial biopsiyalar, necə uşaqlı boynun biopsiyaları, mən kolposkopiyanın belə deyim, tərəfdarı olduğum kimi endometrial biopsiyalarda da gisteroskopiyasız eləmirəm, bir mənalı eləmirəm. Çox nadir hallarda mən endometrial biopsiyaları sadəcə küretaj üsulundan eləyərəm, hansı ki, əminliklə bilirəm ki, orada xərçəngə şübhədir və sadəcə əməliyyatı hazırlamaq üçün formal olaraq əlimdə sənəd o hallarda bəlkə eləmərəm gisteroskopiya, amma adətən eləyirəm. Gisteroskopla boşluğa girirəm, uşaqlıq boşluğunu tamamilə dolduran fibroz polip. Düşünün, bunu ultrason müayinəsi hiperplaziya kimi görür. Hər dəfə deyirəm, uşaqlıq boşluğu bağlanmış əzələvi bir orqandır. Deyir, doktor, mənə altdan baxdılar. Yəni, vaginalini baxdılar. Transvaginal ultrason çəkdilər. Hər bir adını deyim ki, qoy bunu xanımlarımız, hər kəs. İstər vaginal baxsınlar, istər transabdominal üstdən baxsınlar, fərq eləmir. Eyni şey görür. Biz uşaqlığı görürük zaten, diagnoz qoyuruq. Bu boşluq bağlıdırsa və bu polip bunun içindədirsə, tam boşluğu dolduran dediyim bir 4 cm-liyi və enli əsaslı bir şeydirsə, bunu zaten hiperplaziya kimi görəcək. Transvaginal uzinin diagnostika qabiliyyəti, spesifikliyi 60% aşmır. Biz ondan nə dərəcədə yüksək bir şey istəyə bilərik. Nə qədər profesional radioloq olmalıdır, olmalıdır. Gördük. Bax, bu levoprogesteronun o boşluğa qoyulması 40 yaşında bir qadında, çünki 35 yaş üzəri protokollar endometrial hiperplaziyada tamam fərqlidir, 35 yaş aşağı tamam fərqlidir. Çünki 35 yaş yuxarı endometrial atipik hiperplaziyaların və xərçəngin olma riski artır. Hiperplaziyanda olmaq riski artır, xərçəngində olmaq riski artır və ona görə protokollar biopsiyanı bəli, ilk plana çəkin deyir.
35 yaşa qədər bəlkə də bayaq qeyd elədim bir balaca hiperplaziya varsa da risk faktorları yoxdursa müalicəni təyin edib 3 aydan sonra kontrol eləyə bilərsən. Amma 35 yaşdan yuxarı biopsiya ehtiyacı olduğu halda elə ilk olaraq müayinə olaraq onu da düşünə bilərsən. O polipin üzərinə o spiralı taxmağın hormonu yeritməyə mənası yoxdur. Biz onun xərçəng riskini 1-5 artırırıq. Düşünün. 40 yaşında bir qadından söhbət gedir. Və girdiyi rezektoskopla polipi qəşəng səliqə ilə kəsdik. Nə mirena ehtiyacı yoxdur. İnsanın hemoqlobini 2 gram litr. Yəni qanamalarına... xəstəyə görə özümüzü şanslı saya bilmək üçün bir kütlə əziyyət çəkir. İlhamə xanım, biz ona görə kütlələrə səslənirik. Bu bir deyil. Mən sizə sadəcə bir 2 gün öncə elədiyim bir şeyi danışıram. Yəni əməliyyatı danışıram. Hiperplaziyalardan çünki çox suallar var. Bu qədər xırda sualları xəstə üzərindən danışmağın ümumiyyətlə məqsədi odur ki, bu durumda olan çox adam var. Pasiyent müraciət edir. Mən hər dəfə klinik əlamətləri soruşdunuz. Yerli əlamətləri dedim. Pasiyent müraciət edib deyir, doktor, heç bir yerli əlamətim yoxdur. Müəlliməyəm, ibtidai sinif müəlliməsiyəm. Artıq kitabı bir mətni uşaqlara axıracan oxuyacaq vəziyyətdə deyildim. Gözüm görmürdü, başım gicəllənir, halsızlıq. Sadəcə müayinəyə getdim, qan analizi verdim, hemoqlobin aşağı. Ultrason müayinəsində endometrial hiperplaziya, biopsiya endometrial kanser. Və buna əlamət verməyib. Çox az hallarda belə bir hadisə ilə rastlaşılır. Çünki endometrial patologiyalar qanayan bir yer olur. Demək ki, asimptomatik halları var. Olur. Asimptomatik... Hədə, yəni yumurtalıq şişi varsa, o necə simptom hiss eləyə bilər? Yəni, ola bilir. Biz klimaksa həmşə... girə normal qəbul edirik. Bəli, yerli əlamətləri daha çox üstünlük veririk. Bəzən heç xanımda olmur. Baxın, dəri selikli qişan rənginin avazıması, halsızlıq, deyir, doktor, başım gedirdi, bütün gün dumanlıyam, yuxu pozunluğu. Bax, bu əlamətlərlə sadəcə müəllimədir, yuxulanmağa gedib aşkar olunur. Bu. Yəni, bunları da bir zəhmət nəzərə alsınlar. Elə hər endometrial hiperplaziyaya qeyd elədiyim ki, müdaxilə lazım deyil. Onkoloqların ümumiyyətlə endometrial atipik hiperplaziyaya doğru vurğuladınız. İndi siz bu işin içində siz daim bunu bilirsiniz. Endometrial atipik hiperplaziyaya necə uşaqlı boynunda biz displaziyalardan danışırıq. Bunlar eyinlərdir. Yəni, xərçəng önü prosesidir endometrianın. Endometriyada budur, uşaqlı boyunda displaziyalar cinlərdir, belə deyə, yumurtalıqda yoxdur, prekanser xəstəliyi yoxdur. Və eyinlərdə, əgər biz atipik hiperplaziya aşkar olmuşuqsa, statistik dünya rəqəmini deyirəm. Küretaj olundu, atipik hiperplaziya çıxıb və əməliyyata vermişik, əməliyyat nəticəsi 40% xəstələrdə xərçəng təsdiqlənir. Məsləhət ki, qadınlar artıq çəki gəzdirməsin ilk növbədə. Mütləq. Tərkibində progesteron olmayan estrogen tərkibli dərmanların qəbuluna stop deməlisiniz. Həkimin kontrolunda əgər tibbi göstərişi varsa olunmalıdır. Klimaksa girən, klimaksdan öncə həkimin dediyi əlamətlərlə qarşılaşanlar varsa, yumurtalıq şişi, polikistik ovar sindromu və s. bunları da vurğulayaq. Bu səbəblərdən uşaqlığın daxili qatında qalınlaşma gedir. Bu da xərçəngə doğru. Yəni, bunu diferensiasiya etmək lazımdır. Onkoginekoloq məsləhətlərini alın. Doktor, mən təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Minnətdaram gəldiyinizə görə. Çox sağ olun. Bir daha xatırladıram. Onkoginekoloq, kolposkopist Könül Mərdanova studiyamızın həkim qonağı idi. Milli Onkologiya Mərkəzi şiş önü xəstəliklərin diaqnostika və müalicəsi şöbəsində fəaliyyət göstərir. Müraciətlərinizi Milli Onkologiya Mərkəzinə edə bilərsiniz.